Salam. Her vaxt xeyir olsun, hörmətli cənab Ali Başkomandanımız, hörmətli Prezidentimiz İlham Əliyev, hörmətli Dağışlar Naziri Vilayət Eyvazova. Mən Cəbrayıl rayon sakiniyəm. Hümmətəli Bayram, Hümmətəli oğlum. Birinci Qarabağ müharibəsi veteranı və sabiq polis əməkdaşı kimi müraciət etməyimin səbəbi Cəbrayıl rayon polis şöbəsi rəisi Toğrul Mahmudov barəsindədir. Hörmətli cənab prezident, siz dəfələrlə hər çıxışınızda deyirsiniz ki, məmur, əgər hansı bir məmurun özbaşınalığını görsəniz, bizə məlumat verin. Mən də onu özümə köhnə polis kimi borc bildim, sizə məlumat verdim. Siz 44 gün ərzində şəhidlərimizin qanı bəyasını aldığınız torpaqda Toğrul Mahmudov bugün özü biznes açmışdır. Biznesi bu cür açıb ki, Ermənidən bizə qalan qənimət maşınları gətirdirir, satdırır. Onlar qalan qənimət malqaralarımızı iri buynuzlu, xırda buynuzlu heyvanları öz mühafizəsi altında çıxartdırıb, bazarı da satdırır. Hətta hörmətli cənab nazir, Vilayət Eyvazov, hörmətli cənab prezidentimiz, bu adam Cəbrayıl rayonuna 5 nəfər, 6 nəfər əlaltısı var. Onların əli ilə pul yığmaqla vətəndaşları rayona buraxır. Kim pul verir? Miniyə düşmür. Kim pul vermirsə gedir orada miniyə düşəcək deyib buraxmır. Sağ olsun. Pulları yığdırır, buraxır. Rüşvət, xorluq baş alıb gedir. Cəbrayıl rayon polis şöbəsi rəisində öz başınalıq baş alıb gedir. Cəbrayıl rayonunda nəsilli, köhlü, tanımış ailələri, yaxşı kişilərin övladlarını ilişdirib narkotik ilə şərriyirlər. Heç birində subutu olmur. Bax, bu subutları da mən özüm birbaşa Toğrul Mahmudovla qarşı-qarşıyla Daxışlar Nazirliyində oturub subut eləyə bilərəm. Kimlərin övladlarını tutdular, heç bir subutda çıxmadı. Hətta onlardan 2000-ə yaxında pul da istəmişdi. Vermədilər, apardı, analizə çıxmadı. Toğrul Mahmudov özbaşınalığı Cəbrayıl rayon qəsəbəsi bezdirib. Cəbrayıl rayon cəmatı gedir orada Azər Sunda fəhlə işləyirlər, gəlirlər. Aldıqları maaşları təyib aparmırlar, gətirib Toğrula verirlər. Belə vərdiş alıblar. Ona görə ki, kim maaş alır, kim hara gedir, kim harada heyvan saxlayırsa, hamısının övladlarını işləyir və əlinə pulların mənimsizliyi ələ keçirir. Toğrul Mahmudov, biz orada döyüşəndə Qubadlı, Zəngilan, Laçın, Xocavənd, Xocalı, Şuşa polisləri. Orada bizim birinci Qarabağ müharibəsində şəhidlərimiz olub. Mənim eşitdiyimə görə cənab prezident, polislər gedir orada şəhidləri ziyarət eləməyənə onlardan pul alır. Onlar da vermir, onları buraxmırlar. Buraxmır. Toğrul Mahmudov haqqında xahiş edirəm ciddi tədbir görülsün. Gizli təşkilatlar idarəsi tərəfindən yoxlanılsın. Mənim dediyim faktlar hamısı üzə çıxacaq. Hörmətli cənab prezident, nəinki o Daxışlar Nazirinin bütün Azərbaycan xalqına ləkədir. Ləkə gətirir. Və cəmatı gənc zabitlərimizi də pozur rüşvət xorluğuna. Onlar da elə bilir ki, gələcəkdə rəhbər olub. Belə işləmək lazımdır. Toğrul Mahmudov haqqında dəfələrlə Cəbrayıl rayon icra hakimiyyətlərinə də müraciət olunmuş. Çağırıb öz tövsiyəsini vermişdi. Ona baxmayaraq Toğrul Mahmudov çirkin əməllərindən əl çəkmir. Cəbrayıl rayonuna ləkədir, nəinki Cəbrayıl rayonuna. Cənab hörmətli prezident, sizi bütün Cəbrayıl cəmatı hər zaman dəstəkləyib, siz siyasəti dəstəkləmişik. Ulu öndərimiz Allah rəhmət eləsin, hər zaman yanında olmuşuq. Biz sizə arxayınıq, biz sizə hər zaman dəstəyinizə ehtiyacımız var. Odur ki, sizdən xahiş edirəm, Cəbrayıl rayon qəsəbəsinin əsarət altına çıxartmağında bizə köməklik göstərəsiniz. Toğrul Mahmudov nəinki Cəbrayıl rəis, hətta heç bir yerə rəisliyə layiqli insan deyil. O səhvən düşüb rəislik liniyasına. Ona görə də xahiş edirəm, elə biləm cənab Vilayət Eyvazov xalqın istəkli naziridir. Həməşə haqq ədalətini işləyib, elə biləm bizim bu cəmatı əsarətdən çıxardacaq. Toğrul Mahmudov haqqında da ciddi tədbir görüləcək. 5 ay, 4-6 ay bundan qabaq tutulmuşdu və nə cür, nə tər qutardı. Onu da yaxın cənab nazir öz nəzarətində götürüb maraqlanacaq ki, niyə tutulmuşdu. Çünki Ermənidən qalan qənimət mallarda maşınları xarici maşınlar, bahalı maşınları gizləyib çıxartdığı yerdə tutulmuşdu. Kim tərəfindən, hansı təşkilat tərəfindən tutulduğunda özü yaxşı bilir. Nə cürdə bıraxılıb, özü də yaxşı bilir. Xahiş edirəm, ona görə də bunu nəzarətə götürəsiniz. Biz də borc bildik ki, bunu sizə məlumat verək. Mən Cəbrayıl rayonunun cəmatından, gəncindən, axsaqqalından, ağbıçəyindən, özü tanıyan hər bir şəxsdən xahiş edirəm ki, mənə dəstək olaraq cənab prezidentimizə bu haqda məlumatlar versinlər. Sağ olun, diqqətinizə görə minnətdaram.